Ömər ibn Əbdülaziz rahimehullah buyurur ki: "Xəlvətinizi düzəldin ki, Allah təbarəka və təala də sizin aşyarınızı düzəltsin. Və həmçinin axirətinizlə məşğul olun ki, yəni axirətinizi düzəldin ki, islah edin ki, Allah da sizin dünyanızı düzəldib, dünyanızı islah etsin." Və bu əzəmətli kəlmə bizə bildirir ki, kim öz zahirini islah olmasını istəyirsə, yəni hər kim öz zahirinin islah olmasını istəyirsə, mütləq daxilini düzəltməlidir ki, Allah islah eləsin. Çünki insanı islah edən Allahdır. İnsanın qəlbi islah olmasa, insanın xəlvəti islah olmasa, heç vaxt insanın aşkarı islah ola bilməz. Həmçinin insan öz dünyasının islah olunmasını istəyirsə, dünyasının xoş, yaxşı keçirməsini istəyirsə, axirəti ilə məşğul olmalıdır ki, Allah təala da onun dünyasını düzəltsin. İxlasla.com saytı tərəfindən təqdim olundu.